Elektrik cereyanı vurup maraqlı bir hadisə baş verib. Sürücü yükü boşaltmaq üçün yük yerini yuxarı qaldırıb. Ehtiyatsızlıq edib. Yük yeri əraziden keçen yüksek gerginlikli elektrik xəttinə toxunub və faciə baş verib. Ehtiyatsızlıq həyatı bahasına başa gəldi. Sürücünü elektrik cereyanı vurdu. Bədbəxt hadisə Şəkinin Daşüz kəndində olub. 39 yaşlı Ağdam sakini Elçin Cəfərov idarə etdiyi yük maşını ilə kənd ərazisindəki tikinti sahələrindən birinə mişar daşı aparıb. Daşı boşaltmaq üçün kuzovu qaldırarkən ehtiyatsızlıq edib. Kuzov ərazinin üzərindən keçən yüksək gərginliyi elektrik xəttinə toxunub. Bundan xəbərsiz halda avtomobildən düşmək istəyən sürücünü elektrik cərəyanı vurub. Sürücü hadisə yerindəcə dünyasını dəyişib. Faktla bağlı Şəki Şəhər Prokurorluğunda araşdırma aparılır.